var. Mirzə Fətəli Axundovun Həsən bəy Zərdabiyə məktubu. Əzizim, gözümün işığı Həsən bəy, sən hər bir qəzetində biz müsəlman tayfasına elmin fəzilətini və səmaratını zikr edib bizə hey təklif edirsən. Elm öyrənin, elm öyrənin. Çox yaxşı. Sözün baməna və nəsihətin müfid və xeyrxahlığın sabit. İndi biz hazırıq ki, sənin nəsihətlərinə əməl edək. Bizə deyə görək, elmi harda öyrənək, kimdən öyrənək və hansı dildə öyrənək. Əgər şəhərlərdə öyrənək, şəhərlərdə məktəbxanalar yoxdur. Əgər külli şəhər xalqı padşahlıq məktəbxanalarında oxuyacaqlarsa, yer tapılmaz. Deyəcəksiniz ki, özünüz şəhərlərdə məktəbxanalar bina edək, çox yaxşı. Hansı istiqamət ilə? Bərfəruzki etdiyi müəllimləri hardan alaq? Türki və Farsı və Ərəbi dillərində elm bilən müəllimlər yoxdur və bu dillərdə elm kitabları yoxdur. Bəs necə edək? Deyəcəksən ki, rus dilində oxuyun, öyrənin. Çox yaxşı. Şəhərlərdə məktəbxanalar açdıq. Rus dilində elm öyrənməyə başladıq. Kənd əhlimiz necə etsinlər? Kəndlərdə də məktəbxanalar açaq və müəllimlər gətirdək ya yox? Əgər deyirsən, açın, insaf elə, hansı istiqamət ilə və hansı qüdrət ilə? Rusiya dövləti bu istiqamət və qüdrət ilə hələ kəndlərində məktəbxanalar bina etməyib. Biz füqara necə edək? Əgər deyirsən ki, kənd əhli qalsın, ancaq şəhər xalqı elm öyrənsin, onda sənin muradın əmələ gəlməz. Bir gül ilə bahar olmaz. Şəhər xalqı kənd əhlinə nisbətdə qətrədir dəryaya nisbət. Bəs bica yerə bizə tənə etmə. Əl çək bizim yaxamızdan. Elm öyrənməyə istiqamət gərək, vəsilə gərək. Əvvəldən istiqamətimiz yoxdur. Səbəbini izhar etməyə cürət yoxdur. İttifaqımız da yoxdur. Qafqaz cəhbəsində sakin olan müsəlmanların yarısı şiədir, yarısı sünni. Şiələrin sünnilərdən zəhləsi gedir, sünnilərin şiələrdən. Heç bir-birimizin sözünə baxmaz, ittifaq hardan olsun.